27 may tarixində Nizami Kino Mərkəzində Agil Nağıyevin çəkdiyi Sir filminin qala gecəsi keçirildi. Baş rejissoru Agil Nağıyevin olduğu filmin baş prodüseri Ruslan Məmmədovdur. Baş rolda Rüfət Nəzər və Sima Şabanov oynayıb. Filmin mövzusu pedofiliyə etiraz üzərində qurulub. Filmdə filmin qəhrəmanı tərəkəmə ləqəbli Azad həyatı bahasına uşaqların təcavüzünə qarşı mübarizə aparır. Filmin təqdimat gecəsində Azərbaycanın kino sahəsində imzası olan sayılan sənət adamları iştirak edirdilər. Filmlə bağlı bir neçə media nümayəndələrinin suallarını cavablandıran rejissor Agil Nağıyev, zalda da qonaqlarını salamladı və gələnlərə təşəkkürünü bildirdi. Sir filmi faciəli şəkildə həyatını itirən mərhumə Cəmilə Rəhimovaya həsr edilib. Qonaqlar 93 dəqiqəlik filmi izlədikdən sonra film haqqında da məmnuniyyətlərini bildirdilər. Filmin sonunda filmin yaradıcı heyəti səhnədə gürultulu alqışlandı və onların ürək sözləri dinlənildi. Baş rolun ifaçısı Rüfət Nəzər söz arası filmin simvolik məbləğə çəkildiyini də vurguladı. Səhnədə yer alan mərhumə Cəmilə Rəhimovanın və şəhid Əli Seyidovun anası da öz ürək sözlərini bildirdilər. Qala gecəsinin qonaqları ayrı-ayrılıqda Cəmilə Rəhimovanın və şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad etdilər. Onu da vurgulamaq istərdik ki, Sir filmi 1 iyun Beynəlxalq Uşaqların Hüquqlarının Müdafiəsi günündə kinoteatrlarda kinosevərlərin ixtiyarına veriləcək. Qeyd edək ki, bu gənc rejissor Agil Nağıyevin ilk filmi deyil. Kanal 14 ailəsi olaraq başda Agil Nağıyev olmaqla yaradıcı heyətə daha böyük uğurlar diləyirik.